Bizdə bütün suallara cavab var. Ən çətin suallara da. Mikrofon qarşısında Vəkillər Kollegiyasının üzvü hüquqşünas Rövşən Mərəndski. Qanunla kimlər evlənə bilməz? Ailə məcəlləsində nikahın bağlanmasına mane olan hallar qeyd olunmuşdur. İndi sadalayacağım şəxslər arasında nikahın bağlanmasına yol verilmir. Bunlar yaxın qohumlardır, yəni valideynlər və uşaqlar, baba, nənə və nəvələr, doğma və ögey, ümmi, ata və anası olan qardaş və bacılar, övladlığa götürənlər və övladlığa götürülənlər, ikisindən biri və ya hər ikisi başqası ilə nikahda olan şəxslər, tibbi müayinədən keçdiklərini təsdiq edən arayışı təqdim etməkdən imtina edən şəxslər, ikisindən biri və ya hər ikisi ruhi xəstəlik və ya əqli gerilik nəticəsində məhkəmə tərəfindən fəaliyyət qabiliyyəti olmayan hesab edilən şəxslər. Bu hamısı deyil. YouTube-dakı ictimai radio kanalımıza abunə olun və efirimizdən ən vacib məqamları istədiyiniz vaxt və istədiyiniz qədər dinləyin. 90 FM.